Pendirli bilinçlerin hazırlanması. Yarım dəstə şüyütü xırda-xırda doğruyuram. 150 gram bərk pendiri rəndənin iri gözündən keçirdirəm. Ağ inək pendiri də istifadə edə bilərsiniz. 2 ədəd otaq temperaturundakı yumurtaya yarım çay qaşığı duz, 1 çay qaşığı şəkər tozu əlavə edib qarışdırıram. Yarım litr ilıq südü əlavə edirəm. 1 stəkan yarım una, 1 çay qaşığı qabartma tozu və rəndələnmiş pendiri əlavə edib qarışdırıram. Üzərinə südlü yumurtalı qarışığı az-az əlavə edərək, un topası qalmayacaq şəkildə yaxşıca qarışdırıram. İki yemək qaşığı bitki yağını əlavə edirəm. Şüyütü əlavə edirəm. Bir diş sarımsağı rəndələyib qarışdırıram. Tavanı bitki yağı ilə yağlayıb yaxşıca qızdırıram. Bir çömçə xəmirdən töküb hər tərəfli yayıram. Orta ateşdə iki üzümü də bişirirəm. Hər dəfəsində xəmiri qarışdırıram ki, pendir dibə çökməsin. Bilinçiklər hazırdır. Çox dadlıdırlar. Mütləq yoxlayın. Bu formada büküb sarımsaqlı xamə ilə servis edə bilərsiniz. Videomu bəyəndiyseniz bəyən düyməsinə basmağı, kanalıma abunə olub dəstək olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm.